Azərbaycanın milli qəhrəmanı Mayor Hüseynov Elman Süleymanoğlu 28 fevral 1952-ci ildə Tərtər rayonunun Azad Qaraqoyunlu kəndində anadan olub. 1958-68-ci illərdə Azad Qaraqoyunlu kənd orta məktəbində orta təhsil alıb. 1968-73-cü illərdə Azərbaycan Politexnik İnstitutunda mühəndis ixtisası üzrə ali təhsil alıb. 1973-75-ci illərdə Gürcüstanın Axalkalaki şəhərində leytenant, baş leytenant rütbəsində zabit kimi xidmət edib. 1980-82-ci illərdə Bakı Ali Partiya Məktəbində təhsil alıb. 1982-85-ci illərdə Tərtər Rayon Xalq Nəzarəti Komitəsinin sədri. 1985-88-ci illərdə Tərtər Rayon Xalq Deputatları İcraiyyə Komitəsi sədrinin müavini, Rayon Partiya Komitəsində məsul vəzifələrdə çalışıb. Dövlət idarə etmə orqanlarında mühüm vəzifədə işləməsinə baxmayaraq, Qarabağda baş verən hadisələrlə bağlı 1991-ci ildə könüllü olaraq Tərtərin müdafiəsi üçün tabur yaradılması ilə bağlı Müdafiə Nazirliyinə müraciət edib. 1991-ci ilin sentyabrında Tərtər özünü müdafiə qərargahının rəisi təyin olunub. 12 noyabr 1991-ci ildə Müdafiə Nazirinin müvafiq əmr və təşkilatçılığı ilə yaradılan Tərtər özünü müdafiə batalyonunun komandiri təyin olunub. Qısa zamanda Tərtər rayonunun və ətraf sərhəd kəndlərinin müdafiəsi üzrə mühüm strateji postlarının yaradılmasını təmin edib. Yaşayış məntəqələrinin düşməndən azad olunmasında fəal iştirakı, şəxsi şücaəti və rəhbərliyi altında keçirilmiş uğurlu döyüş əməliyyatları nəticəsində düşmənin xeyli canlı qüvvəsi və texnikasını məhv edib. Mayor Hüseynov Elman Süleymanoğlu ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Tərtər rayonunun Qaraqoyunlu kəndində dəfn edilib. Tərtər rayonunda və Bakı şəhəri Xəzər rayonunda adına küçə əbədiləşdirilib. Tərtər şəhərində qəhrəmanın büstü ucaldı.